köçkünçülüyü həyatı yaşayan Qarabağ Atçılıq Zavodu bir müddət Bakı şəhərində və başqa-başqa rayonlarda fəaliyyət göstərsə də, sonradan Ağcabədli rayonun Xantorpaq ərazisində köçməli olub. Bu ərazi əvvəllərdə, yəni Sovet dövründə də Ağdam Atçılıq Zavodunun qış otlaq sahəsi, yəni qış yaylağı olubdur. Hal-hazırda Qarabağ atları üçün gözəl bir şərait yaradılıbdır. Dövlət başçısının sərəncamına əsasən 2015-ci ildə Ağdam Atçılıq kompleksi üçün 34 hektar ərazini əhatə edən yeni bir kompleks tikilibdir. Burada da atların cins tərkibinin yaxşılaşdırılması və atların yetişdirilməsi üçün hər cür şərait var. 93-cü ilin deməli müharibə qutarandan sonra idi. Deməli biz Qarabağ atlarını götürüb şəxsi maşınlarla daşıyıb Bakı Dövlət Çıdır meydanına apardıq. Bakı Dövlət Çıdır Meydanında atlar 93-94-cü qışlama dövründə saxlanıldı. Yemək olan tələbatını ödəmək çətin oldu. Atların özü darısqallıq oldu yeri, saxlanma şəraiti pis oldu. Atları götürüb Yevlağın Aran Savqozuna gətirdi. Yevlağın Aran Savqozu da normal şəraitdə dəyil idi. Orada da saxlamaq mümkün olmadı. Oradan da keçirdik Göranboy rayonuna. Bir neçə rayonları gəzəndən sonra deməli atları biz uzun müddətli Ağcabədi rayonunun inzibati ərazisindən Ağdam rayonunun açılıq zavoduna təhkim edilmiş qışlaq sahəsinə köçürüb gətirdik. İndi hazırda həmin qışlaq sahəsi 2015-ci ildə sərəncam verdi. Həmin sərəncam əsasında Qarabağ açılıq zavoduna Ağcabədi rayonunun inzibati ərazisində Ağdam rayonuna təhkim edilmiş torpaqda böyük bir kompleks tikilir. Hazırda 250 baş at saxlanılır. 250 başın 5 başı törədici ağırdı, 50 başı anamadiyandı, qalanları cavanlardı. Deməli, həm məşq atlarıdır, həm cıdır atlarıdır, həm də ki, başqa müxtəlif cinsdən olan, belə müxtəlif yaşda olan atlardır.